Həftə başladı, biz də başladıq müzakirəyə. Canlı müzakirə saatı da Azərbaycan televiziyasının efirində. Post-pandemiya dönəmində bir çox trendlərə və bir çox dəyişikliklərlə rastlaşdıq. Xüsusilə bir neçə illərdir artıq. İllər desək, konkret desək, 3 ilə yaxındır bir müddətdə turizm sektorunda baş verən bir iflic vəziyyət çox insanları düşündürməyə başladı. Təkcə insanları deyil, ölkənin iqtisadiyyatçılarını, təhlilçilərini, mütəxəssisləri. Çünki bəzi mənada ölkənin iqtisadi potensialı turizmlə asılı olduğu bir müddətdə post-pandemiya dönəmindən sonra turizmda yeni trendlər nədir və necə çalışaq ki, beynəlxalq və yerli turizm sektorunu dirçəldək və qarşıda duran problemlər, əngəllər nədən ibarət ola bilər? Bax, bunu müzakirə edəcəyik. Bizim dəvət etdiyimiz qonaqlarımızla, mənimlə bərabər studiyada Dövlət Turizm Agentliyi sədrinin müşaviri Kənan Quluzadə, turizm məsələləri üzrə ekspert Rəhman Quliyev, iqtisadçı Xalid Kərimli və Azərbaycan Turizm Blogerləri Assosiasiyasının idarə heyətinin üzvü səyahətçi bloger, səyahət blogeri Azər Smayl. Hər birinizi salamlıram, xoş gəlmişsiniz. Kənan müəllim, yeniliklər sözsüz ki, hava limanı, quru yollar açıldıqdan sonra bilinəcək. Çünki statistik rəqəmlər də bundan asılı olacaq. Amma havaların artıq xoş keçməsi və yeni turistlərin artıq paytaxta və regionlarda görünməsi bunu deməyə əsas verir ki, biz başlayırıq. Necə görürük post-pandemiya dönəmində turizm sektorunu? Siz necə bir proqnoz verirsiniz? İstəyirəm, bundan başlayaq. Qaydırır, belə demək olar. Qaydış başlayıb artıq, start verilib. İlin əvvəlindən deməli, qeydə alınan rəqəmlər də bunu göstərir. Yəni ki, yanvar-mart aylarında Azərbaycana gələn xarici vətəndaşların sayı ötən ilki dövrün, müvafiq dövrü ilə deməli, müqayisə edəndə təxminən 2 dəfədən çox artıb. Yəni, yanvar-fevral aylarında əgər Azərbaycana gələn xarici vətəndaşların sayı təxminən 75 min idisə, martda hətta 100 minə yaxınlaşıb bu rəqəm. Biz proqnozlaşırdıq ki, ötən ilin sonlarında bu il üçün rəqəm olacaq təxminən 50% artımdan gələnlərin sayında, amma görürük ki, 2 qat artım var və bu bizim proqnozlarımızdan da üstündür. Əlbəttə ki, böyük regionumuzu götürəndə indi qlobal siyasi dəyişikliklər var, münaqişələr var və s. Bizim prioritet bazarlarımızda müəyyən siyasi gərginlik var və buna görə daha dəqiq proqnozları vermək biraz çətindir. Amma yenə də əsas odur ki, biz 2019-cu ildə qeydə alınmış rekord rəqəmlərinə bir addım da olsa yaxınlaşırıq. Düz 60% geriləmə var yenə də o rəqəmlərlə müqayisə edəndə və əlbəttə ki, Azərbaycan turizm sənayesi 2019-da olduğu qədər turisti qəbul etməyə də hazırdır. Ondan çox da qonaq qəbul edə bilərik. Amma əlbəttə ki, bu qərarlar asılı olacaq həm post-pandemiya dövrü də olsa, bizdə hələ ki, qadağalar var müəyyən. Qeyd etdiyiniz kimi, quru sərhədlər hələ də bağlıdır. Hava yolu ilə heç də bütün ölkələrə hələ ki, ölkələrin vətəndaşlarına icazə vermir. Azərbaycana gəlmək düzü bir çox prioritet bazarlar üçün ötən ilin yayından etibarən hava sərhədlərimiz belə deyək, açılıb və prioritet bazarlarımızda uçuşlar gedir. Amma yenə də həm pandemiya dövrünün yanı qərarları var, həm də ki, bu dəyişkən siyasi dünyaya uyğunlaşan verilən qərarlar var ki, Azərbaycana kimlər hansı yolla gələ bilərlər. Yəni, bu asıllıq çoxdur. Sənayimiz hazırdır. Yəni ki, biz hazırıq ki, qonaqları qəbul edək. Qonaq qarşılamağa hazırıq. Amma elə bayaq dediyiniz kimi də ölkədə baş verən bir çox proseslər də buna diktə edəcək ki, turistləri biz necə qəbul edək və əgər bu zəncirvari proseslərə diqqət yetirsək, Rəhman müəllim, yəqin ki, hava yolları ilə bərabər bu charter reislərinin, müxtəlif ölkələrin hava limanlarından istifadə edib bizim ölkəyə daxil olan turistlərin də sayına, say etibarilə buna təsir edəcək. Siz necə düşünürsünüz? Mütəxəssislər deyir ki, daxili turizmi inkişaf etdirmədən beynəlxalq turizmdən danışmaq çox tezdir. Daxildə necə? İnsanlarımız hazırdır mı regionlara səfər etmək, istirahət turizmi, digər turizm növlərindən yararlanmaq və bu necə? Ürək açan və qənaət bəxşdir mi? Aydındır. Mən ilk növbədə deyim ki, bütün dünyada, indi bilirsiniz, siyasi krizis var. Bütün dünya ölkələri artıq bir-birlərinə sanksiya qoymaq və yaxud da təhdidlər, embargolar. Təbii ki, bütün dünya dövlətləri kimi Azərbaycanda təsirsiz ötüşmür. Belə ki, Azərbaycana gələn yəni, ən çox böyük iri bazarlardan biri Rusiya və eyni zamanda ikinci Ukrayna Azərbaycan üçün bizim üçün böyük bazardır. Biz bu bazarları demək olar ki, artıq hələ ki, itirmişik deyə bilərik.
Bu ölkələr arasında, yəni əgər bu turizmin gedişatından söhbət gedirsə, hər iki ölkə arasında yəni ilk yerlərdən birini tuturdu, bölüşürdülər, yəni Ukrayna ilə Rusiya və eyni zamanda mütəmadi biz turist mübadiləsi aparırdıq, həm Ukrayna ilə, həm Rusiya ilə. Yəni Rusiyada yaşayan bizim həm vətənlər orada, bilirsiniz, 4 milyona yaxın soydaşımız var, onun ən azından elə bir 30-40% Azərbaycana mövsümü vaxtında Azərbaycana gəldiyində bu həm turist qisminə gəlirdi, həm də eyni zamanda yəni gəzməyə gəlirdi. Yəni bu da o say tərkibə daxil idi. Eyni zamanda Ukraynada da bilirsiniz, Ukraynada son statistikada biz baxdıq ki, 500 minə yaxın orada həm vətənimiz, həm soydaşımız orada yaşayırdı. Təbii ki, onlar da indi artıq həm Azərbaycana gəldilər, eyni zamanda digər ölkələrə getdilər. Bugünkü gündə Azərbaycana, yəni daxili turizmdən söhbət gedirsə, Azərbaycan vətəndaşı ölkə hüdudlarından kənara getməkdənsə daxili turizmdən istifadə eləməyə daha üstün tutur. Bu məsələ nədən ibarətdir? Bugünkü gündə Kənan müəllim dediyi kimi, vurğuladığı kimi quru yolların bağlı olması və eyni zamanda pandemiyadan qalan qadağalar, reislərin tam öz qüvvəsi ilə işləməməsi bu həm biletlərin bahalaşmasına gətirib çıxardır, eyni zamanda bu bir məhdudiyyətli yaranır. Bu baxımdan da yəni əgər bilet bahalanırsa, təbii ki, burada o xaricə gedən tur paketin, yəni o qiymət bazası daha da qalxır. Bu da öz növbəsində daxili bazara daha da çox üstünlük verilir. Məsələn, bugünkü gündə demək olar ki, yəni regionlarda kifayət qədər bizim yəni otellərimiz var. Həm aşağı kateqoriyalı otellər, həm yüksək kateqoriyalı otellər. Hər bir kateqoriyaya aid olan turisti biz qarşılamağa hazırıq. Və eyni zamanda xüsusən də vurğulamaq istəyirəm ki, bizdən il ərzində Ukraynaya, Truskavetsə kifayət qədər bizdə yəni sanatoriya üst tutan həm yerlərimiz vardı, yəni yerli vətəndaşlar var idi. Rusiyanın Yesentuko Kislovodski bölgəsində, yəni müalicəvi sanatoriyalara gedən turistlərimiz var idi. Amma bugünkü gündə biz bölgələrimizdə baxsaq, yəni Naftalan bölgəsində, eyni zamanda Dəvətçidə, Şabranda, bilirsiniz, qala o sanatoriya, yəni termal xarakterli sanatoriyalar fəaliyyət göstərir ki, bu da deyərdim ki, yəni heç də adların saydığım o ölkələrin sanatoriyalarından geri qalmır. Deyərdim ki, daha da yaxşı, hətta Karlovaranın, Çexiyanın Karlovaradakı sanatoriyalarından da qat-qat yaxşı xidmət göstərir. Yəni o, Naftalanda həm aşağı büdcəli turistlər üçün, həm də yuxarı büdcəli turistlər üçün yəni xidmət göstərəcək termal xarakterli sanatoriyalar var. Bugünkü gündə, yəni bilirsiniz, Qarabağ bölgəsində artıq bizim işğaldan olunan ərazilərimizdə termal sanatoriyaların yaradılması üçün münbiş şərait var. Kəlbəcərdə İsti Su sanatoriyanın ətrafında, eyni zamanda Zəngilanda Qotur Su sanatoriyasının ətrafında. Bunlar bilirsiniz, Qabaqda Sovet dönəmində də bu sanatoriyalar fəaliyyət göstərdi. Zəngilanda Qotur Su sanatoriyası, Çinar sanatoriyası, eyni zamanda İsti Su sanatoriyası Laçında, Şuşada var idi o sanatoriyalar. Biz yaxın gələcəkdə, yaxın 5 illikdə bunların hamısını təbii ki, böyük köçə nail olandan sonra biz təbii ki, o insanlar yaşamalıdır, o vətəndaş, sakinlər. İnfrastruktur qurulmalıdır, hər tərəfdə əlbəttə. İnfrastruktur qurulmalıdır. Bir turist Azərbaycana gəlirsə, əgər orada yaşayış yoxdursa, o orada yaşamaq, orada gedib istirahat eləməyə biraz çətinlik çəkəcək. Yəni, bizim özümüz xaricə gedəndə haradakı kütlə var, oranın içində gedirik, gəzirik də. Yəni ki, çox adam az olan yerə də bir o qədər getmirik. Amma bugünkü gündə tam əminli ilə deyə bilərəm ki, dünyanın istənilən yerindən Azərbaycana gələn turist Azərbaycana ilk olaraq bir məsələni önə çəkir. Azərbaycanda ictimai asayişin yüksək səviyyədə qorunub saxlanması. Təhlükəsizlik məsələsi. Bəli, təhlükəsizlik məsələsi əsas verir. Ən önəmli məsələ budur ki, yəni Azərbaycana bugün gələn turist yəni rahat şəkildə gecənin saat 3-də, 4-də rahat şəkildə şəhərdə gəzə biləcək. İstər maşınla otursun, rayona getsin. Biz bəzi ölkələrə gedirdik. Biz gecə getmək üçün bizə tapşırdılar ki, yəni öz başına şəhərə, küçəyə çıxmayın. Mühafizə ilə bərabər olasınız da. Hətta bir rayondan bir rayona, Afrika ölkələrində bir rayondan bir rayona, hətta Avropa ölkələrində bir rayondan bir rayona şəhərə gedəndə biz öz başına getmirdik. Bizə mütləq şəkildə tapşırırdılar ki, yəni öz başınıza getməyin, yəni təhlükəsizliyə biz qarantiyə verə bilmərik həmsə də. Amma bugünkü gündə görürsünüz ki, Azərbaycan şükür Allaha, yəni hüquq mühafizə orqanları sağ olsunlar, yəni Azərbaycana gələn turistə individual olaraq hər birinə yəni qayğı göstərilir, hər birinin təhlükəsizliyinin təminatı, yəni kifayət qədər qorunur. Bütün dedikləriniz, Rəhman müəllim, beynəlxalq səviyyədə təşkil olunan turizm sərgilərində də nümayiş olunur və Azərbaycan potensialını geniş formada bir mənzərə yaratmaq üçün imkanlar açır, bu sözsüz. Amma bütün bunlarla kifayətlənmək
Əlbəttə ki, işğaldan azad olunan ərazilərdə yenidən turizm dirçəltmək, hətta turizm diplomatiyasını təqdim etmək. Çünki ora təkcə dincəlmək üçün deyil, 30 ərzində orada həyata keçirilən bütün vəhşilikləri nümayiş etdirib və dünya ictimaiyyətinə çatdırmaq üçün bu özü də bir fənd ola bilər. Bəli, turizm sektorundan istifadə etməklə. Bu yaxınlarda Şuşada keçirilən beynəlxalq tədbirdə, bəli, yəni bu bir dünyaya bir mesaj idi ki, yəni biz bu gün burada varıq. Şuşa Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Azərbaycanın mədəniyyət beşiyidir və eyni zamanda digər ətraf rayonlar, işğaldan azad olunan rayonlarda da mən hesab edirəm ki, orada təbii ki, bütün infrastruktur yaradılacaq, qurulacaq, yollar çəkiləcək. Mən fikirləşirəm ki, bugünkü gündə Füzulidə artıq hava limanı istifadəyə verilib. Zəngilanda hava limanı artıq inşası davam edir. Bu layihə artıq Laçında da yaxın günlərdə bu layihə start veriləcək. Bunlar hamısı cənab prezident tərəfindən turizmə verilən bir hədiyyədir. Turizmə verilən o bölgəyə turist axınını mütəmadiləşdirəcək, o bölgənin turizm potensialına birbaşa can verən bir yeganə amillərdən biri. Hələ cənnət məkan yaradılmamışdan öncə artıq orada olan insanlar bir nümayəndə heyəti turist qismində də daxil olsa, hər hansı bir formada bunların hamısının şahidi olur. Mən bir əlavə eləmək istəyirəm. Buyurun, Kənan, buyurun. Daxili turizmə gələndə Azərbaycanda ötən il tam olaraq daxili turizm eqidası altında keçib. Yəni, daxili turizm Azərbaycanda 2021-ci ildən bərpa olunub. Bilirsiniz, pandemiyadan öncə ümumi turizm zəncirində gəlmə turizmi və daxili turizmin payları demək olar ki, eyni idi. Yəni ki, 50% gəlirlər daxili turizmdən formalaşırdı, təxminən 50% gəlirlər isə gəlmə turizmindən formalaşırdı. Sonra da gəlmə turizmi faktiki olaraq itdi. Daxili turizm ləngidi, amma bərpa olundu. Ötən il Azərbaycanda demək olar ki, otel sənayesi, kənd evləri, qonaq evləri və s. daxili turizmin hesabına demək olar ki, itkilərinin böyük bir hissəsini bərpa edə bildilər. Bu ildə əlbəttə ki, daha çox daxili turizm olacaq. Bu tək Azərbaycanda deyil. Bu, ümumiyyən dünyada belə tendensiyadır ki, insanlar hələ bir müddət öz ölkələrindən uzaq səfər etməkdən çəkinəcəklər, planlaşdıra bilməyəcəklər. Bu, həm psixoloji aspektlərdən asılıdır, həm də büdcə geriləmələr var. Yəni ki, ailə büdcələrinə ciddi zərbə də pandemiya dövründə və insanlar daha az səyahət edəcəklər. Bu, daxili turizmlə bağlı bir, demək ki, bir replikam idi. Qarabağla bağlı söhbət əlbəttə ki, siz dediyiniz kimi, yəni siz çox düzgün vurgulayırsınız, turizmin iki daşıyıcı funksiyası var. Satış funksiyası var və tanıtım funksiyası var. Qarabağda əlbəttə ki, ilk olaraq biz tanıtım funksiyasını daha çox vəzifəsini yerinə yetirəcəyik. Vurguladığınız kimi orada müəyyən turistik istiqamətlər inkişaf etdiriləcək ki, orada vandalizmin, işğalın nəticələrini çılpaq şəkildə biz nümayiş etdirəcəyik. Həm daxil auditoriyamız üçün, yəni ki, yetişən nəslimiz üçün, həm də əlbəttə ki, ölkənin qonaqları üçün buna black və ya dark turizm deyirlər. Yəni ki, dağıdılmış ərazilər çılpaq şəkildə qalaraq nümayiş olunacaq və s. Amma Qarabağ tək işğal deyil. Qarabağ əslində Qafqazın və Azərbaycanın əlbəttə ki, turizminin bir mirvarisidir və əlbəttə ki, o sadaladığınız rəhman mənim infrastruktur qurulandan sonra əlbəttə ki, turizm orada bərpa olunacaq və biz bu tanıtım prosesini artıq vurguladığınız kimi sərgilərdə və s. başlamışıq. Biz düşünürük ki, 2025-ci ilə qədər həm daxili, həm xarici turistləri nəzərə alaraq Qarabağ bölgəsinə təxminən 1 milyon insan turistik səfər edəcək. Sırf turistik səfərdən gedir, sadə səfərlərdən getmir söhbət və əlbəttə ki, bu il bilirsiniz, Şuşa ilidir. Cənab Prezident tərəfindən Şuşa ili elan edilib və hökumətə tapşırıqlar verilib ki, silsilə tədbirlər orada keçirilsin. O tədbirlərin bir çoxunun turistik xarakter daşıyacağı da əlbəttə ki, mütləq olacaq və o cümlədən bizim tərəfimizdə də orada tədbirlərin keçirilməyi gözlənilir. Amma biz gərək etiraf edək ki, Qarabağda turizmin bərpası 3 ilkin mərhələdən keçməlidir. 3 ilkin aspektdən asılıdır. Yəni ki, bu təhlükəsizliyin təmin edilməsidir. Yəni, ilk növbədə minadan təmizlənməsidir. İkinci məsələ, infrastrukturun qurulmasıdır ki, Azərbaycan dünyaya rekordlar göstərir ki, infrastrukturun qurulmasında hava limanları, yolların çəkilməsi və s. Üçüncü ən vacib məsələ də əhalinin geriyə dönüşüdür. Böyük qayıdışdır ki, turizm həm də qonaqpərvərlik deməkdir. Orada insanları qarşılayan insanlar olmalıdır. Müəyyən marşrutlar qurulub,
Və yolumuz Qarabağdır çərçivəsində müəyyən marşlar qurulub, yolumuz Ağdamadır, yolumuz Füzuliyədir və s. Amma bu hələ ki ilkin addımlardır. Biz isə dediyiniz sərgilərdə göstərdiyimiz, tədbirlərdə göstərdiyimiz biz dərhal zəfərdən sonra onlayn platformalarda, amma ötən ilin mayından sonra artıq offline-da, yəni birbaşa canlı olaraq Şuşamızı, Qarabağımızı, Şərqi Zəngəzurumuzun turizm potensialını nümayiş etdiririk və biz görürük ki, maraq doğrudan da çox böyükdür. Bilirsiniz, indi dünya bazarında, post-pandemiya dövründə çox ciddi rəqabət var. Azərbaycan isə bu rəqabət şəraitində yeni bir imkanlarla qayıdır. Biz post-pandemiya dövründə böyük turizm bazarına Qarabağdan qayıdırıq. Bu da bizim üstünlüyümüzdədir. Əslində bu bir fürsət oldu, Xalid müəllim, bu üç ili nəzərə götürsək, bir fürsət oldu ki, bir qədər də dirçəldək və ümumiyyətlə, bayaq elə Kənan müəllimin də qeyd etdiyi məsələlərdə kadr məsələlərini də həll edək. Çünki təkcə qarşılamaq deyil, xidmət etmək, onları məmnun salmaq, və hansı təəssüratla qayıdacağını nəzərə almaq deməkdir. Əgər dünyada məşğulluğun faizinə diqqət yetirsək, 10% demək olar ki, bu sektorun üzərinə düşür, turizm sektorunun. Nəyə görə bizdə sadəcə bu gəlirləri düşünmək biraz arxa plana keçir? Çünki turizmdən əldə olunan gəlirlər ölkənin iqtisadiyyatının dirçəlməsinə birbaşa təsir edə bilər. Siz necə düşünürsünüz? Bax, bunu bir diplomatik formada düşünmək, əksinə bunu bir milli formada önə çəkmək, bu işimizə yarayarmı? Aslında pandemiyadan öncə biz artıq belə deyək, turizmin hətta 2015-16-cı il neft qiymətləri şokundan sonra çıxış yolu kimi istiqamətlənmişdik, hədəflənmişdik turizmə. Yəni bu istiqamətdə də ciddi addımlar artırdı. Ümumiyyətlə, Azərbaycanın son 10 illik illər neftdən qazancının reinvestisiyasına baxanda görürük ki, bir neçə istiqamət diqqəti cəlb edir. Bunlar nəqliyyat, logistika, infrastrukturudur, yollar, dəmir yolları. Təbii ki, mən neft sektoru ilə bağlı yox, qeyri-neft sektoru nəzərə tuturam. İkincisi və önəmlisi, biz burada turizmi görürük ki, turizm infrastrukturunun qurulmasına rayonlarda dövlətin birbaşa dəstəyi ilə, təşviqi ilə ciddi investisiyalar yatırılıb. Yəni, hökumət qeyri-neft sektoru deyəndə orada turizm önəmli mövqəyə malikdir. Pandemiyadan öncəki dönəmdə hətta müəyyən şartlar da var idi. Azərbaycan müdaxilə məhsulu, mən xatırlayıram, 2-3% arası idi. 2.7% hətta gəlib çatmışdı o turizmin yaxşı vaxtlarında. Çünki müdaxilə məhsulun 2.7% turizm sektorunda formalaşırdı. Hətta o dövrlərdə tədiyyə balansına baxanda turizm dövriyyəsi 5 milyarddan yuxarı idi. 5-14 milyarda gəlib çatmışdı o 2016-17-ci illərdə. Ki, burada hələ pozitiv balans var idi. Yəni, ölkənin turizm ixracı ilə idxalı arasında pozitiv balans var idi. Ölkəyə daha çox müxtəlif illərdə 300 milyon dollar ortalama daha çox pul gəlirdi. Yəni, ölkəyə gələn turistlərin xərclədiyi pulla, ölkədən çıxan belə deyək də, turistlərin xərclədiyi pul arasında tədiyyə balansı pozitiv balans var idi. Hansı ki, biz belə deyək ki, fikirləşirik ki, qeyri-neft sektorunun ixracı ilə ən yaxşı ixracdan biri turizm xidmətlərinin ixracıdır. İndiyə baxanda, təbii ki, təkcə indi bizlə bağlı məsələ deyil, dünya ilə bağlı məsələdir. Əgər pandemiyadan əvvəl turizm sənayesi 3,5 trilyonluydusa, bu 2020-ci ildə gəlib düşmüşdü 1,6 trilyona. Keçən il biraz dirçəlmə var, dünya üzrə 1,9 trilyonluq bir belə deyək də turizm xidmətləri baş verib. Bu, pandemiyadan əvvəlki 73% gəlirlərini itirib turizm sektoru. Səbəblər və səbəblərə girməyəcək təbii ki, səyahət məhdudiyyətləri, ictimai səhiyyə əlaqədar məsələdir. Azərbaycanda da ciddi surətdə geriləmə var. Ümumdaxili məhsulun son statistikalarına baxanda 1,2-1,3%-dən düşüb turizm sektoru. Pandemiyada ən çox zərər dəyən sektordur. Biz çox təəssüf ki, son illər o turizm ixracı ölkəsindən hansı xalis müsbət balansa malik idik. Son ilin 2021-in tədiyyə balansına baxanda 300 milyon dollar bizdən daha çox pul çıxıb. Yəni, faktiki olaraq dövriyə o 5-14 milyarddan gəlib düşüb 900 milyon dollara. Orada da biz daha çox gəlib ölkəyə ki, ölkə pul gəlib, ki, nəinki pul gedib.
Burada turizmi təkcə mən də milyardlarla, faizlərlə dedim, təkcə bununla yekunlaşmır. Turizmin ciddi surətdə belə deyək, klaster kimi ətrafa pozitiv impulslar göndərmək xüsusiyyəti var. Turizm təkcə özünü dartmır qabağa. Turizm həm elə xidmət sektorunun inkişafına, yaşa sektorunun inkişafına gətirib çıxarır. Həm də hətta belə deyək də regional inkişafa öz tövbəsini verir, gəlirlərin bölüşdürülməsində ciddi rol oynayır. Yəni, ciddi surətdə turizm biz sənaye sahəsi kimi özündə də qalmır. Başka biz nefti deyə bilərik ki, bu kiçik bir misal üçün Azərbaycanın müdaxil məhsulunun 1/3-ünü verən neft sektoru, büdcənin gəlirlərini yarıdan çoxunu verən neft sektorunda məşğulluq 100 minə çatmır. Ancaq turizmdə belə deyək 10%-dən çox dünya əhalisi özü məşğulluq təmin edir. Yəni ümumi daxili məhsulun 3-4%-ni versə də dünya ümumi daxili məhsulu. Ancaq məşğulluqda gəlirlərin bölüşdürülməsi turizmin çox böyük rolu var. Yəni, iqtisadi inkişafda turistik xidmətlərin inkişaf etdirilməsi, satılması ölkənin tanıtımını bir yerinə qoyaq, ciddi surətdə iqtisadi potensialın artmasına gətirib çıxarır, ciddi surətdə ölkəyə pulun daxil olmasına gətirib çıxarır. Yəni, biz 100 tonlarla kənd təsərrüfatı məhsulunun satsaq, 2000-3000 turistin gəlib burada xərclədiyindən daha az vəsait əldə edəcək. Yəni, fərqlər bu qədərdir. Yəni, biz istiqamət düzdür, kənd təsərrüfatı strateji əhəmiyyətli istiqamətdir, ərzaq təhlükəsizliyi çox önəmlidir. Ancaq vəsaitin mədaxilinə baxanda və dünya ölkələrinin, o inkişaf etmiş ölkələrə ümumiyyətlə baxanda görürük ki, turizm sahəsində ən çox inkişaf eləmiş ölkələr elə o dünya dünyanın digər sahələrində ən çox inkişaf eləmiş ölkələrdir. Fransada, İtaliyada, Almaniyada, Amerikada, yəni bu ölkələrdir. Turizm gəlirlərində də ən çox paya sahibdirlər. Yəni turizm təkcə bir sahənin inkişafı yox, bir sahənin belə deyək də məhdudlaşdırıcı inkişafı yox. Bütün iqtisadiyyata bir neçə sahəyə impuls verə biləcək, imkanlara malikdir, məşğulluğu daha geniş surətdə belə deyək, təmin edir, xidmət sektorunun inkişafına gətirib çıxarır. Bir də gəlirlərin bölüşdürülməsi və daha çox insanlara inklüziv iqtisadiyyat deyilir. İqtisadiyyatda inklüziviliyin artmasına təkan verən belə deyək, işte, sahədir. Səmərədən başqa keyfiyyət məsələləri də yəqin ki, ön planda olmalıdır. Bir neçə ölkəni səyahət edən və bir bloger kimi həm götürüb görən, həm də ölkəsinin deyək ki, turizm potensialı ilə müqayisə edən bir şəxs kimi hazır. Sizcə necə düşünürsünüz? Bəzi maraqlar var ki, elə diqqət yetirək bəzi daxili xırda məsələlərə. Turizm şirkətlərindən söz salacağım. Bəzi turist şirkətləri var ki, sadəcə ölkədən kənarda istirahət etmək üçün insanlara bir şərait yaratmaq istəyirlər. Daha çox bu sektorda, bu istiqamətdə pul qazanc əldə edirlər. Ölkəyə axını gətirtmək əvəzinə ölkədən kənara getmək, orada istirahət etmək üçün tur operatorlar daha çox bax bunda canfəşanlıq edir. Siz necə düşünürsünüz? Kompleks şəkildə biz hamımız yanaşsaq, Xalid müəllimin dediyi kimi də təkcə turizm sektoru deyil, elə ölkənin aviasiyası, ölkənin agro deyək ki, sahəsi, iqtisadiyyatı, hamımız eyni bir hədəfə vursaq, bu daha keyfiyyətli və səmərəli iş olar məncə. Əslində o turistləri xaricə göndərmək daha asan başa gəlir turizm şirkətlərinə. Çünki onların bu da şəxsi maraqlıdır da gəlir. Şəxsi və gəlir məsələsinə görə, çünki daha çox gəlir və daha az əməklə. Çünki tam daha çox Azərbaycan vətəndaşlarının səyahət etdiyi ölkə turistik məqsədlə Türkiyədir. Və Türkiyədə yaxın region ölkələri son bir neçə ildə demək olar ki, gedən insanların axını daha çox idi. Bəli, bəli. Orada məsələ incədir. Türkiyədə bu infrastruktur, tur operatorların infrastrukturu hardasa artıq 20 ildən çoxdur ki, formalaşıb və daha peşəkar olubdur. Turizm şirkətinin çox asandır. Hansısa bir tur operatorla müqavilə bağlayır, onların hazır tur paket alır və satır, turistini göndərir, oradan müəyyən faizini əldə edir. Amma ölkəyə turist gətirmək üçün turizm şirkətinin çox yaxşı investisiyası olmalıdır. Nəqliyyat vasitələri olmalıdır, çoxlu əməkdaşları olmalıdır, peşəkar əməkdaşları olmalıdır ki, belə şirkətlər var. Amma sayları təəssüf ki, azdır və belə şirkətlər daha çox işləyirlər Ərəb ölkələrindən və çalışılı Ərəb ölkələrindən çoxlu turistlər gətirsinlər. Amma yəni ümumi regiona baxanda müqayisə eləsək, belə şirkətlərin sayı təəssüf ki, azdır və düşünürəm ki, bu yöndə işlər lazımdır və investisiya
qoyulmalı bu sahəyə. O şəraiti yaratmaq üçün, bax, siz dediyiniz insanlar, onlar özəl bir sahibkar kimi bu işi həyata keçirə bilərmi? Keçirə bilərlər, amma yenə də investisiya lazımdır ora. İnfrastruktur lazımdır, resurs lazımdır, deyək ki. Maliyyə resurslar lazımdır ki, hansısa xarici ölkədən charter reisləri həyata keçirsinlər. Tam hansısa Azərbaycana marağı olan Ərəb ölkəsindən Bakıya birbaşa təyyarə reisi. Bunun qiyməti çox bahadır, pulunu öncədən ödəməlisən. Bəli. Ona görə də o maliyyə məsələlərinə görə bir qədər çətinləşir və turoperatorların qurulması, infrastrukturunun yaranması bir qədər daha çətin olur. Nəinki tam müqayisə etsək Türkiyə ilə. Məsələ budur burada. Kadr məsələsi, Rəhman müəllim, necə düşünürsünüz? Çox istərdim turizm sahəsində yetişdirilən və turizm təhsilində bu işlə məşğul olan mütəxəssislərdən söhbət açaq. Burada o qədər geniş bir sfera var ki, xidmət sektorundan tutmuş ulduzlu otellərin sayına qədər. Məsələn, son dönəmlərdə, bilmirəm, turizm agentliyi nə dərəcədə buna müdaxilə edir? Otellərə 5 ulduzlu, 4 ulduzlu, indi digər xırda ulduzlu otellərə toxunmayaq. Böyük şirkətlərin hesabına gəlir əldə edən otellər bəlkə də o 5 ulduzlu otellərə cavab verməyəcək dərəcədə fəaliyyət göstərirlər. Müdaxilə edə bilirsiniz Kənan Məlib onların işinə. Bəli. Bir audit aparmaq, yoxlama, monitoring aparmaq. Bu yaxınlarda bilirsiniz, Azərbaycanda yeni turizm haqqında qanun qüvvəyə mindi. Və o qanunla artıq otellərin sertifikatlaşdırılması, ulduz sertifikatlaşdırılması məcburi hal kimi göstərilib orada. Yəni bundan öncə əgər otellər ulduzlu sertifikatlaşmanı deməli könüllü surətdə keçirdirsə, artıq məcburidir və orada məhdudiyyətlər var, standartlar var və s. ki. Və bu proses yeni başlayıb Azərbaycanda. Ulduzların alınması əlbəttə ki, otellərə 5 ulduz istəyən otellər, 4 ulduz istəyən, 3 ulduz istəyən otellərin inspeksiyası keçirilir, auditi keçirilir. Əgər onlar 5 ulduz istəyirlərsə, 5-ə cavab vermirlərsə, daha aşağı ulduz alırlar, 4-ə cavab vermirlərsə, daha aşağı ulduz alırlar. Əlbəttə ki, onlara vaxt verilir, 6 ay təxminən vaxt verilir ki, bunu 5 ulduz istəyirlərsə, 5-ə uyğunlaşdırsınlar fəaliyyətini və bu əlbəttə ki, deməli, ulduz verildiyi dövr ərzində də bunların auditi keçirilir, həm gizli qonaqlar vasitəsilə, həm booking.com platforması vasitəsilə, həm birbaşa sorğular vasitəsilə. Bu proses Azərbaycanda yeni qanunla tənzimləməyə başlayıb bugünlərdən. Və gələcəkdə yəqin ki, nəticəsi olacaq. Artıq bunun nəticə, əlbəttə, yeni qanun qəbul edildiyindən sonra biz bu instrumentləri əldə etmişik, alətləri əldə etmişik ki, müdaxilə edə bilək, nəzarətdə saxlaya bilək. Bu, yenilikdir. Yeni qanunun yeni tərəfləridir. Həmçinin bələdçilərlə bağlı da sertifikatlaşma nəzərdə tutulur ki, bu da olacaq. Bundan əlavə yeni qanundan Azərbaycanda artıq turizm reyestri yaradılacaq ki, bütün turizm subyektləri orada göstəriləcək. Otellər, turizm şirkətləri, operatorlar, bələdçilər, bütün onlar hamısı göstəriləcək və onların deməli bazarda olan göstərdiyi xidmətlərin keyfiyyəti də, xidmətlərin çeşidi də, hər bir şey orada göstəriləcək, kvalifikasiyası aparılacaq və s. Bu yeni qanundur və bir yenilikdir ki, Azərbaycanda biz artıq belə deyək, müəyyən dərəcədə sənayiyə nəzarəti qaytarırıq. Bilirsiniz, 2015-ci ildən turizm sənayesində tam liberalizasiya olmuşdu. Yəni ki, turizm sənayesində xüsusi icazələr, lisensiyalar ləğv edilmişdi və bundan sonra da Azərbaycanda faktik olaraq turizm şirkətlərin sayı bir boom halında artmışdı, yəni 4000-i keçmişdi. Deməli, qeydiyyatda olan şirkətlərin sayı. Bu da əslində bazarda çox narazıçılıqlar əmələ gətirirdi ki, belə ki, heç də bütün bazarda fəaliyyət göstərən turizm subyektləri peşəkar fəaliyyət göstərmirdilər. Yalan da olurdu, aldatmaqlar da olurdu. Deməli, sifariş edildiyi xidmətləri keyfiyyətli göstərə bilmirdilər və s. İndi artıq burada da tənzimləmə mexanizmləri tapılıb qanundan. Yəni ki, mülki məsuliyyətin sığortası vasitəsilə artıq o sahədə tənzimlənəcək. Yəni ki, bu bir boom oldu, amma yenə də əsas məsələmiz ondan ibarətdir ki, kəmiyyət yaxşıdır, amma keyfiyyət də olmalıdır siz dediyiniz kimi. Xidməti yüksək səviyyədə göstərmək lazımdır. Yəni ki, ölkə milyonlarla vəsait xərcləyir ki, tanıtım olsun,
promotion olsun vesaire xaricdən biz qonaqları dəvət eləyə bilək, turistləri bura dəvət eləyə bilək, amma hansısa bir insan burada gəlir keyfiyyətsiz xidmət göstərir və həmən o investisiyalar çox böyük ziyan vurur. Ona görə turizm təhsili sahəsində biz islahatlara başlamışıq, turizm təhsili üçün xüsusi mərkəzlər yaratmışıq, amma əslində ən ağrılı yer və ən çətin əmələ gələn məsələ kadr məsələsidir. Bəli. Yəni, infrastrukturu çox qısa bir zamanda qurmaq olar, hansısa bir dəyişikləri, institusional dəyişikləri etmək olar. Kadr belə iş kadr hazırlamaq, kadr hazırlamaq biraz çətindir. Hətta vaxt yenə də regional vaxt aparır əlbəttə ki. Amma regional belə ümumən mənzərəyə baxanda bizdə məsəl üçün bəzi qonşu ölkələrdən xidmət səviyyəmiz bizdə daha üstündür. Yəni ki, həmişə misal gətirilən Gürcüstanla götürəndə Azərbaycanda xidmət səviyyəsi dəfələrlə üstündür əlbəttə ki. Amma yenə də biz özümüz özümüzü gərək hər zaman daha yeni çağırışları qarşısında qoyaq ki, daha da üstün olsun. Sadə deyilmə, bizi formada saxlayaq özümüzü. Yaxşılaşdıraq hətta. Yaxşılaşdıraq hətta, təkmilləşdirək. Bəli, mütləqdir, bəli, əlbəttə olmalı. Üzr istəyirəm, mən az öncə ünvanladığınız suala bir açıqlama gətirmək istəyirəm, sonra kadr məsələsinə də gələcəm. Mütləq gəlmə və getmə turizmi var. Azərbaycanda Kənan mənim dediyi kimi, yəni 4000-ə yaxın turizm şirkəti mövcuddur. Bunlar yəni incoming və outgoing üzrə çalışırlar. Yəni bunlar təbii ki, yəni lisenziyanın ləğvindən sonra cənab prezidentin göstərişi ilə sərəncamı ilə bu lisenziya aradan götürüldü. Təbii ki, bu da yəni turizmdə yəni inkişaf olsun deyə, yəni biraz irəliləyiş olsun. Bunun üçün həyata keçirildi. Amma təəssüflər olsun ki, bu arada bu lisenziyanın olmamasından sui-istifadə edənlər də oldu. Amma ölkə hüdudlarından kənara gedən turist, yəni bugünkü gündə hər hansısa bir şirkət, yəni müəyyən bir çoxluq şirkət ölkə hüdudlarından kənara turist göndərirsə, yəni gəlmə turizmi ilə məşğul olan turizm şirkətlərinin sayı azdırsa, yəni bunu balanslaşdırmaq mümkün deyil. Yəni tələbata görə şirkətlər fəaliyyət göstərir. Vətəndaşın istəyindən asılıdır da əslində. Bəli, tələbata görə şirkətlər fəaliyyət qururlar. Yəni hər hansı bir şirkət həm outgoing ilə məşğuldur, həm incoming ilə məşğuldur. Bəli. Yəni turistinin tələbatına görə. Ümumiyyətlə turist mübadiləsi vacib faktordur. Hər hansı bir ölkə ilə turist xalqları birləşdirir. Mədəniyyət də turist Rəhmə mənim, amma razılaşaq ki, burada bir məsələ var da, PR məsələsi, tanıtım məsələsi, reklam məsələsi. Əgər tur operatorlar, tur şirkətlər bunu etməyə bacarmırsa və təklif verməyə ümumiyyətlə Azərbaycanın hüdudlarına kənara gedən insanlar hamısı gəzməyə getmirlər. Bilirsiniz, burada iş yüzlər turizmə var. Əlbəttə, söz. Bugün inanırsınız Dubaya biz gün ərzində indi tanıtım məsələsini, mən çox üzr istəyirəm. Tanıtım məsələsinin əsas yükünü dövlət götürür üzərinə. Yəni ki, dövlət aparır turizmin promotionunu, şirkətlər aktiv iştirak edirlər, amma investisiya məsələsinə gələndə ki, daha çox vəsaiti kim xərcləyir Azərbaycanın turizm potensialını tanıtmasında bu dövlətdir ilk növbədə. Bu belə olmalıdır, yoxsa sadəcə? Əslində, bu belə də olur, amma elə ölkələr var ki, orada şirkətlər daha aktiv olurlar. Yəni ki, dövlətin yanında daha aktiv dururlar. Elə olur ki, məsəl üçün, hava yolları daha aktiv olur. Məsəl üçün, Turkish Airlines-ın reklamını siz bütün telekanallarda görə bilərsiniz, məsəl üçün. O da, əlbəttə ki, dövlət hava yolları yollarıdır, amma yəni ki, müxtəlif ölkələrdə müxtəlif qurumlar öz üzərinə götürürlər bu yükü. Amma özəl sektor daha aktiv olsa, əlbəttə ki, effekti çox olar. Çünki biz hansısa, biz ümumən turistləri Azərbaycana cəlb edirik. Klasterlər üzrə, istiqamətlər üzrə və s. Xalid müəllim vurguladığı kimi turizm tək iqtisadiyyatın ayrı-ayrılıqda bir istiqaməti deyir də, bu çox iş yerləri yaradandı, bu sosial, iqtisadi çox böyük təsir göstərən bir sahədir. Hər bir Azərbaycana gələn, ölkəyə gələn hər bir turist təxminən 38 iş yeri yaradır. Çox böyük rəqəmdir, heç bir sahədə belə rəqəmlər yoxdur. Və özəl, biz amma ümumən turizmi tanıdırıq, şirkətlər isə öz paketlərini və s. daha aktiv, məsəl üçün, promotion eləsə, daha aktiv bazarlarda göstərsə, o ümumən sənaye üçün daha xeyirli olar əlbəttə. Çünki Kənan müəllim, nədən buna toxundum? Hələ ki, bazarda özəl şirkətləri belə xarici ölkə vətəndaşlarının sahibkarlığı qismində görürük. Məsələn, hər hansı bir otelin sahibinin yenə də xarici ölkə vətəndaşı olması. Menecerlər var. Sahib və menecer fərqlidir. CEO-lar, bəli, bizdə
turizm qurulanda CEO-lar daha çox xaricilər olublar. İndi Azərbaycan kadrları da yetişib. Bilirsiniz ki, hətta Azərbaycan müəyyən dövrdə kadrları ixrac edilib. Yəni ki, Körfəz ölkələrində də, Türkiyədə də və s. Azərbaycanlı CEO-lar var. İsrailin hətta tanınmış otellərində Azərbaycanlı menecerlər var ki, orada idarə edirlər. Və indi bir tendensiya var ki, həmən o menecerlər artıq Azərbaycana qayıtmağa da başlayıb. Çünki burada da turizm bum yaşayır əslində. İndi pandemiyadır. Əlbəttə ki, başa düşürük pandemiyadır. Amma o bir böyük qayıdış var ki, o yüksək səviyyəli mütəxəssislər, azərbaycanlılar, bizim vətəndaşlarımız, soydaşlarımız ölkəmizə qayıdıb turizm sənayemizi inkişaf etdirmək istəyirlər. Bu sahədə ilk olaraq bəli xaricilər olub, çünki öyrənmək lazımdır. Hətta Şahdağ kompleksində də məsəl üçün xarici vətəndaşlar idi ki, orada məsəl üçün menecer kimi fəaliyyət göstərirlər, amma sahibkar kimi yox. Sahibkar kimi çox az olublar. Menecerlər kimi, bəli, onlardan öyrənmək lazımdır. Gələcəkdə bu onların o təcrübəsini biz götürməliyik, əlbəttə. Turizm təhsilindən söhbət gedir də. Gəlin, hər hansı bir şirkətin, turist şirkətinin, deyək, Turizm və Menecment Universiteti ilə bərabər bir işbirliyi, gələcəkdə o kadrların yetişdirilib özlərinə cəlb olunması istiqamətində işlər varmı, olacaqmı, nə vaxtsa, bax. Ümumiyyətlə, bilirsiniz, bir neçə ildir pandemiyada, pandemiya ilk başlayanda o, necə deyilər, turizm və iqtisadiyyatın lokomotiv rolunu oynayır. O, birinci udar lokomotivə dəyir. Elə həqiqətən də, yəni ilk zərbə lokomotivə dəyirdi. Yəni turizm demək olar ki, tənəzzülə uğradı. Bir ildən çox artı demək olar ki, turizm tamamilə fəaliyyətini dayandırdı. Digər sahələr 30-40-50% fəaliyyətini bərpa elədirsə, turizm uzun müddət, yəni, belə deyim, reanimasiya dövründə qaldı, indi artıq rehabilitasiya dövrünə keçib. Bu rehabilitasiya dövrü də, bilirsiniz, ümumiyyətlə, bu turizm sektorunda çalışan, vəhdət təşkil edən sektorlar var, hansı ki, transferçilərdir, bələdçilərdir, ekskursiya bələdçilərdir. Bunlar da turizmi, ümumiyyətlə, turizmdə çalışan bütün əməkdaşlar da bunlar 50 minlən çox belə böyük bir işçi ordusu var. Ümumiyyətlə, bu bir il bu işçi ordusunun işsiz qalması, təbii ki, bilirsiniz, bu böyük bir işsizlik rəqəmidir. Bunun üçün də dövlət tərəfindən müəyyən qədər yardımlar oldu, aylıq əmək haqqları ödənildi. 60 milyon təxminən yardım edilir. Əlbəttə, düzdür, tamamilə doğrudur. Yəni, ailə təsərrüfatları var idi ki, birbaşa bu işlə məşğul idilər. Regionlarda, yəni otelçi kimi fəaliyyət göstərmək və gələn insanları qəbul edir. Onlar da işsiz qaldılar. Bəli, bugün o kadrları biz əlimizdən çıxartmamaq üçün, yəni bilirsiniz, bir neçə il bir turizm və bir əməkdaşı işsiz qalırsa, o üst tutacaq bir başqa sektorda çalışmağa. Və sonra biz o kadrları yenidən yetişdirmək üçün bizə illərlə vaxt lazım. Çünki biz illərlə zəhmət çəkib o işçiləri yetişdirmişik. Yəni 5 il, 6 il, 10 il. Dünya görüşləri geniş olan, xarici dilləri bilən, Azərbaycanı xaricilərə tanıta bilən insanlardır. Yəni, yüksək səviyyəli kadrlardır turizmçilər, gənclərdir. Əlbəttə ki, o pandemiya dövründə, Rəhman Məhrəm, hələ kadrların bəzilərini, əlbəttə ki, hamısını yox. Şükürlər, bizim əsas vəzifəmiz o kadrları qorumaq idi. Amma itirdik, əlbəttə ki, itirdik. Gördə hesab edirəm ki, müəyyən qədər dövlət bu turizmə dəstəyi yaxşı olardı ki, yəni bir müddət bu rehabilitasiya dövrünü keçsin, qutarsın ki, biz yenidən bu relisin üstünə otura bilək, yəni rahat şəkildə öz işimizə davam edək. Bir xəbər verim, yenilikdə əslində biz bunu bəlkə də tez elan edirəm, amma may ayında Azərbaycanda ilk dəfə olaraq turizm sahəsində iş yarmarkası keçiriləcək. Təxminən 80 şirkət və otel yarmarkada öz vakansiyalarını təqdim edəcək və orada turizm təhsili alan və turizm diplomlu gənclər üçün iş yerləri əldə etmək fürsət yaradılacaq və ilk dəfədir və biz planlaşdırırıq ki, bu ildə bir dəfə keçirilən ənənəvi iş yarmarkası olacaq. İlk dəfədir ki, biz keçirdəcəyik, cəlb eləmək istəyirik yeni kadrları və insanlar üçün iş yerləri yaratmaq istəyirik. Əslində, iş yerləri bərpa olunur. Təxminən pandemiyadan öncə birbaşa turizm sahəsində 80 min insan fəaliyyət göstərirdi. Onlardan bir neçə minini biz itirdik. İndi gözləyirik ki, əlbəttə ki, bərpa olunduqca qayıdacaqlar. Turizm sərfəli bir
iş sahəsidir və biz görürdük ki, bu vaxtı bütün cəmiyyətimiz turizmlə yaşayırdı və bu əlbəttə ki, qayıdacaq, bütün turistlərimiz də qayıdacaq, Körfəz ölkələrindən də, MDB ölkələrindən də, Pakistandan da, hamısı qayıdacaq. Sadəcə biraz da vaxt lazımdır ki, biz indi geriləməyimiz təxminən 60%-dir 2019-cu ildən müqayisə edəndə, amma tam bərpa təxminən, yəqin ki, 1-2 ildən sonra tam bərpaya çıxacaq. Bu, təkcə pandemiyaya görə deyildi, həm də böyük tədbirlərin ölkədə keçirilməməsi səbəbindən də o da pandemiyaya görə keçirilməsi. Azərbaycan çox aktiv ölkədir. Azərbaycan aktiv idman ölkəsidir. Azərbaycan aktiv mədəniyyət ölkəsidir. Bəli, bəli. Və pandemiyaya görə dayanıb. Hamısı pandemiyaya görə dayanmışdı, indi bərpa olunur. Bilirsiniz, indi silsilə tədbirlər keçiriləcək, həm Bakıda, həm əsasən Şuşada keçiriləcək. Yeri gəlmişkən, bax, bu son bahar bayramında gələn turistlərin də sayında elə bir balaca canlanma oldu. Çünki paytaxt küçələrində... Bir balaca canlanma oldu. Paytaxt küçələrində görülür. İranla quru sərhədlər açıq olsaydı, Novruzda daha çox gələn İranlı turistlərdir. İranla quru sərhədlər açıq olsaydı, çox böyük ciddi canlanma da olardı. Amma bizdə, Azərbaycanda bu pandemiya başlayandan verilən qərarlar, hökumət tərəfindən verilən qərarların başında insanın sağlamlığı durur. Yəni ki, əsas insanın sağlamlığıdır, sonra turizm. Əsas insanın sağlamlığıdır, sonra idman tədbirləri. Əsas insanın sağlamlığı deyil. Yəni ki, biz həm öz vətəndaşlarımızın, həm ölkəmizin qonaqlarının sağlamlığını, təhlükəsizliyini təmin etməliyik. İlk növbədə bunu düşürürük, ondan sonra digər qərarlar verir. Onunla bağlı həm hava, məsəl üçün, uçuşların bərpasıdır, həm sərhədlərin açılmasıdır, həm tədbirlərin keçirilməsidir. Yəni, indi biz ölkədə belə pandemi ilə bağlı nəzarətdə saxlayan bir şəraitə gəlib çıxmışıq və bu nəzarəti biz itirə bilmərik hökumət olaraq. Ona görə də ilk növbədə insanların sağlamlığı, sonra digər qərarlar. Hansı ki, biz elə təsadüfdə də müşahidə eləmədik, yaxın günlərdə Çin hökumətinin də qərarı ki, tez bir zamanda, heç olmasa bir neçə günlük, yenə də sərt karantin rejiminin Şanxayı görürsünüz. Əlbəttə, Şanxayda görürsünüz. Biz onu istəmirik. O qərarın verilməsi əslində preventiv tədbirdir, Kənan Əmçü. Əlbəttə. Tez bir zamanda artımın qarşısını almaq üçün, bəlkə yaxşı bir addım idi. Azər, siz bir neçə ölkələri gəzmişsiniz və yəqin ki, digər ölkələrdə də prioritetdə olan trendləri görürsünüz. Bizim də geniş potensialımız var. Qış turizmi, yay turizmi daha çox nədən yararlanmaq və ölkəmizdə onun tədbiqinə addımlar atmaq? Necə düşünürsünüz? Hansı sahəni daha dirçəltmək? Mən düşünürəm ki, dirçətmək üçün hazırda regionlarda çoxlu sayda otellər var və bu otellər adətən ənənəvi turizm sayılır ki, insanlar otel broneyirlər, gedib oteldə qalırlar, ətraf aləmlə tanış olurlar. Bir də var kənd turizmi, icma turizmi, hansı ki, insanlar gedirlər, hansısa bir icmada yaşayırlar. Tutalım, sizin regionda, kənddə yaşayırsınız, gözəl bir eviniz var, evinizin bir otağı boşdur, ora illərdir heç kim gəlmir və heç kim qalmır. Niyəyə görə siz bu evi kirayə verməyəsiniz? Siz bunu həm yerli turistlərə kirayə verə bilərsiniz, həm də xarici turistlərə kirayə verə bilərsiniz. Yaxşı, bu işin təşkili üçün nə etmək? Bu işin təşkili üçün... Necə cəlb etmək həmin o insanlar? Əslində, ev sahibinin özü maraq olmalıdır, bir. İkinci, ev sahibinə bu haqda məlumat vermək lazım ki, sənin otağın boşdursa, sən buradan pul qazana bilərsən. Hazırda Airbnb.com adlı bir böyük bir qlobal platforma var. Hansı ki, orada insanlar öz evlərini, öz evinin otaqlarını kirayə verirlər. Mən özüm də şəxsən çox istifadə eləmişəm. Tam bu platformada qeydiyyatdan keçsə, xarici hər hansı bir turist Airbnb-də girir, görür ki, Qubanın hansısa kəndində belə gözəl bir ev var, təsərrüfatı var. Mən gedib orada qala bilərəm. Orqanik, təbii məhsullarla qidalanıb, kəndin mənzərəsindən, gözəlliyindən zövq ala bilərəm. Nəyə görə getməsin? Şəxsən mən xaricə gedəndə çalışıram həmişə hansısa bir evdə qalım, həmən insanların yaşayış tərzini örgənim. Düşünürəm ki, xaricilər də bu maraqlıdır. Və Bakıda Airbnb-dən istifadə çoxdur, yəni insanlar öz evlərində qonaq saxlayırlar. Amma regionlarda azdır, mən düşünürəm ki, bunun üçün müəyyən təlimlər keçmək olar və ya video təlimlər ola bilər və ya yerində təlimlər ola bilər və ya hansısa bir üçüncü... Bax, blogerlik deyək ki, fəaliyyəti ilə məşğul olursunuz. Məsələn, belə işlərin təşkil etmək, bunun haqqında məlumat vermək yəqin mümkün olurmu? Əlbəttə, mümkündür. Mütəmadə olaraq mən öz izləyicilərimə bu tipli məlumatları paylaşıram və hətta Airbnb-dən ilk dəfə təxmin 5 il bundan qabaq istifadə edirdim, onda heç məşhur deyildi. Amma yayandan sonra, tanıtım eləyəndən sonra insanlar daha çox istifadə edirlər və həm daha ucuz başa gəlir səyahət insanlara etmək, həm də daha maraqlı və daha eləncə alınırdı. Xatibəm, əlavəniz var?
Əlavə ondan ibarətdir ki, pandemiyadan sonra dünya turizmi bərpa olur, ancaq özlərinin müxtəlif çağırışlarla. Həm sahədə müəyyən dəyişikliklər var, yəni vizual turizm, yəni getmədən virtual turizm daha çox yeni sahə kimi ortaya çıxır. İnsanlar misal üçün də biz pandemiyada rast gəldik, getmədən hansısa muzeyə Azərbaycandan girib müəyyən ödəniş qarşılığında virtual aləmdə yəni bu səfər edə bilirlər. Turizm öz sahəsinin özündə də dəyişikliklər var. Xidmətin belə deyək ki, pandemiya şərt post pandemiya dövrə hazırlığı gedir. Bundan əlavə maraqlı məsələlərdən biri xərclərin artımıdır. Bax pandemiyanın təsirindən əgər pandemiyadan əvvəl bir turistin ortalama xərci $1300 idi, indi $1500 qalxıb. Bu həm yaxşıdır, həm də pisdir. Pisdir ona görə ki, turistin xərcinin artması, belə deyək də, turistin son tələbatının da aşağı düşmə imkanına gətirib çıxardı. Yəni, xərclər artdıqca, qiymətlər artdıqca bu turizm bazarı üçün rəqabətin intensivləşməsi deməkdir. Səyahət edən insan adətə büdcəsinə qənaət eləməyə çalışır. Ümumiyyətlə, səyahət qərar... Yer seçimində, hər hansı bir gəzintidə hətta. Biz turizm bazarında ciddi rəqabət var, turizm sahəsində işləyən həmkarlarımızla qeyd elədi, ciddi rəqabət var. Ümumiyyətlə, dünyada satış uğrunda ciddi rəqabət var. Xatırlayırsa, bu 2 il bundan öncəyə qədər Respublikaçılar Amerikada hakimiyyətdə idi, Çinlə ticarət müharibələri aparırlar. Nə tələb eləyək ki, biz sənə daha çox sataq, daha az alaq kimi. Yəni, biraz merkantilist yanaşmalardan, ancaq elə son prosesdə Rusiya-Ukrayna münaqişəsinin o səbəblərindən biri Avropaya kim daha çox enerji satacaq anlayışı üzərində qurulub. Yəni, Rusiyanı bazardan çıxarıb öz enerji məhsullarını mümkün qədər satmaq, öz üzərindən asılı halı salmaq. Yəni, dünya iqtisadi maraqlar üzərində qurulub, ticari maraqlar üzərində qurulub. Turizm bazarında da rəqabət intensivdir. Azərbaycan hökuməti bununla yaxından maraqlanır, ancaq və bu sahənin təşviqə cəhd edir. Hətta bəzi ölkələrin boyuna götürmədiyi xərcləri götürür. Ancaq məsələ ondan ibarətdir ki, turist hansısa bir destinasiyanı, istiqaməti seçəndə özünün bütün xərclərini qiymətləndirir və nə əldə edəcəyini bununla müqayisə edib qərar verir. Burada təbii ki, ölkəyə girişi rahatlaşdırmaq, pandemiya ilə əlaqədar məhdudiyyətlər müvəqqət yəqin aradan qalxacaq. Ancaq ümumiyyətlə, niyə biz viza tələb eləməliyik bir çox ölkələrdən, müəyyən viza rüsumları tələb eləməliyik? Bunu addımlar atılır, ancaq genişlənməlidir, ləğv eləməliyik. Biz çalışmalıyıq ölkə olaraq, vətəndaş olaraq ki, daha çox turist ölkəmizə gəlsin. Əksinə, yəni prosesləri sadələşdirməliyik. Burada, belə deyək də, ölkəyə girişdə təyyarə biletinin qiymətləri, ümumiyyətlə, aeroportları, uçuş, belə deyək, aeroportlara girişləri rahatlaşmalıyıq. Başqa ölkələrin uçaqla, hava şirkətləri rahat olaraq bizim aeroporta girsin. Burada monopoliyanı ləğv eləməliyik. Çünki turist qiymətləndirəndə otelin qiyməti ilə yanaşı təyyarə biletinin qiymətin də maraqlıdır. Yəni, siz, yenə deyirəm, o səfərin ümumi xərcləri sizin üçün maraq olur. Burada təyyarə biletinin qiymətləri, viza problemləri, yaşa xidmətinin qiymətləri, hətta turizm inkişaf elətdirmək təkcə nə turizm agentliyindir, nə də otelin vəzifəsidir. Burada taksi xidmətləri nə cür olacaq, hətta yoldan keçən vətəndaşın turistə münasibəti nə cür olacaq. Yəni, biz turistə, belə deyək də, hansısa dini deyək, nə bilim, turist gələndə əxlaq yadımıza düşür, din yadımıza düşür, onu mənəviyyat yadımıza düşürsə, biz səhv anlayışdır. Turisti bizim çıxış yollarımızdan biri kimi baxmalıyıq, turisti qiymətləndirməliyik, turisti dəvət eləməliyik, turisti narahat edən bütün problemləri zəncir formasını həll eləməliyik. Yəni, birini həll elədi, o birisi qaldısa, yəni bu həll olmayacaq. Əslində, Kənan müəllim, bax, çox maraqlı bir tendensiyadır. Biz turizmi ancaq bir sektor kimi düşünürük, amma ölkədə sıravi vətəndaşlara bu haqda bir bilgilər vermək, məlumatlandırmaq ki, biz turist ölkəsiyik. Bax, bu haqda elə bil ki, bir qədər maarifləndirmək işləri çox aşağıdır. Bilirsiniz, insanların doğrudan münasibəti formalaşmalı. Əslində 2019-cu il Azərbaycan turizmində belə bir həmən o keçid dövrü oldur ki, cəmiyyət turizmlə məşğul olmağa başladı. Əslində, ən uğurlu ölkələr, siz demişkən, cəmiyyət ki, turizmi, ümumi cəmiyyət, ümumi xalq, məsəl üçün, dəyəri kimi, biznes sahəsi kimi qəbul edir, o ölkələr daha uğurlu olurlar. Bizdə 2019-da o var idi artıq. Yəni ki, 2019-cu ildə biz görürdük ki, bir çox insanlar turizmlə məşğul olmasa da özünü turizm sənayesinin bir üzvü hiss edirdilər. Yəni, bu var idi. Hamı yol göstərirdi, hamı hansısa bir xarici dildə
qonaqlarımızla danışır da yardımcı olma. Var idi, əlbəttə ki, fürsətçil insanlar var idi ki, misal üçün, nadir hallarda alladırdılar. Məsəl üçün, körfəz ölkələrindən gələn turistləri və s. Ksenofobiya var idi, siz vurğuladınız onun cəmiyyətimizdə bizə yaraşmayan bir ksenofobiya var idi. Biz artıq başlamışdıq yaxşı və pis turistləri seçmək ki, bunu bəyənirik, onu bəyənmirik və s. Belə bir hallar da var idi. Amma ümumən 19-cu ildə cəmiyyətimiz turizmdən yaşayırdı. Əfsuslar olsun ki, pandemiya başladı, amma bu tendensiyanı biz görmüşük və bu dönüş əlbəttə ki, olacaq. Hər bir insan hiss eləsə ki, ölkəyə gələn xarici vətəndaş onun qonağıdır, onda biz daha uğurlu olacaq əlbəttə ki. Bizim problemlərimiz var, biz turist qəbul edən cəmiyyət kimi. Bizdə xarici dillərlə bilən vətəndaşlarımızın, yəni öz vətəndaşlarımız sayı azdır. Yəni ki, bu dil qabiliyyətini biz cəmiyyətdə artırmalıyıq, bu marifləndirilmə işlərdir, bu təhsillə bağlıdır və s. Biz institusional qərarlar verməliyik, o cümlədən viza ilə bağlı, sərnişin daşınmaları ilə bağlı mütləq institusional qərarlardır ki, indi biz hələ müzakirə edirik bunu ki, bu necə olunsun, artıq bir neçə ölkə ilə, yəni ənənəvi olmayan ölkələrlə viza ləğv olub bizdə, məsəl üçün sonuncu Qatar oldu ki, o bir test idi yaxın şərq üçün bəlkə də, yəni biz gözləyirik ki, bunun coğrafiyası həm yaxın şərq ölkələrinin bəzilərinə, həm Avropaya, məsəl üçün, genişlənəcək viza məsələsi. Çünki bizim regional rəqib olan dövlətlərdə, yəni ki, rəqiblərimizdə, tutaq ki, Ermənistanda, Gürcistanda, hətta Özbəkistanda, o da əslində regional rəqibimizdir. Onlarda təxminən bir 80-70 ölkədən çox ölkənin vətəndaşları vizasız gəlir. Əsasən də Avropa ölkənin vətəndaşları. Baxın, Almaniyanın vətəndaşı bilmir ki, ümumən viza nədir. Yəni, bu anadan olandan bilmir viza nədir ki, birdən Azərbaycanda viza almalıdır. Tutaq ki, Cənubi Koreyan vətəndaş, mən indi ən üstün pasportu olan ölkələri deyirəm də. Ona görə biz də əlbəttə ki, bu institusional, yəqin ki, bu institusional qərarları Azərbaycan verir. Çünki bir rəqabət artıb və bu institusional qərarlar daha çox aktuallaşır. Amma cəmiyyətimiz, biz görürük ki, cəmiyyətimiz turizmi xoşlayır və bilirsiniz nətə, əlbəttə ki, 2019-cu ildə ölkəyə valyuta gətirən ikinci sahə neft-qaz sektorundan sonra məhz turizm idi. Və bu tək ölkənin, yəni büdcənin gəlirləri deyildi. Bu həm də fərdi vətəndaşların gəlirləri idi. Yəni sərnişin daşınma ilə kimsə məşğul olurdu, kimsə məsəl üçün əl işlərini satırdı, kimsə evinin məhsullarını satırdı. Bazar işləyirdi, ticarət işləyirdi. Xidmət sahəsi işləyirdi, İAŞ sahəsi işləyirdi və s. İndi də işləyir, əlbəttə ki, amma onda intensiv işləyirdi. Və bu qayıdış, əlbəttə ki, bizim üçün bir iqtisadiyyat üçün çox vacibdir. Söz-söz. Amma bir trend də var, Azər, xüsusilə bu elektronlaşma tendensiyası. Çünki artıq xidmət sektorunun belə elektron və rəqəmsallaşmağa keçidi. Yəqin ki, bir çox turist ölkələrində buna nəzər yetirməyə sövq edəcək. Əgər dünya xidmət xəritəsinə diqqət yetirsək, Azərbaycan orada necə bərqərar olub? Xüsusilə elektron formada izləmələr, harada nəyin necə tapılması, bunu necə düşünürsünüz? Biz haradayıq? Turistlər üçün çoxlu platformalar var. Yəni, ən daha dəqiq platformalardan biri Google platformasıdır. Google platformasının axtarış sistemində insanlar öz ətrafında olan restoranları, otelləri, digər əyləncə mərkəzlərinə baxa bilərlər. İnsanların ora qoyduğu rəyləri, yəni fikirlərini izləyə bilərlər orada. Ki, tutalım, mən hansısa bir kafeyə getmək istəyirəm. Mən orada görə bilirəm, bu kafeyin qiyməti necədir, menyusunu görə bilirəm. Yəni, kafeyin saytına girməyimə ehtiyac yoxdur. Məndən daha öncə oranı ziyarət edən insanlar artıq orada rəy buraxırlar və məndə də müəyyən bir fikir əmələ gəlir və mən baxıb görürəm ki, bu şəxs yalnız bu kafeyə deyil, yəni bunun məndən bu kafedən əlavə tutalım 100-dən artıq müxtəlif şərhi var, mən inanıram ki, bu şəxs etibarlı şəxsdir və bunun rəyinə inanmaq olar. Eyni özüm də edirəm, hansısa bir xaricdə olanda və yerdə hansısa bir kafe, restoran və yaşı obyektini ziyarət edirəmsə, sonra həmən yerə mütləq şəkildə öz obyektiv rəyimi qoyuram, orada olduğumu sübut edəcək şəkillər əlavə edirəm ki, insanlar mənə rəyimə baxsınlar. Və turistlər, xüsusən çalışan yerli restoranlarda ingilis dilində rəylər yazım ki, insanlar bura baxsınlar və
seçim eləyəndə bu onların seçimə müəyyən təsirlər göstərsin. Nəqliyyatdan istifadə etmək, ora necə çatmaq, hansı formada daha tez vaxt sərf etmədən çatmaq, yəqin ki, bütün bunlar haqqında Google məlumatlar... platformasında nəqliyyatla bağlıdır. Tam Bakı şəhərinin içində ictimai nəqliyyatdan istifadə etmək istəyirsənsə əgər, A nöqtəsindən B nöqtəsindən... Yeri gəlmişkən yığışdırılır. Google Maps-dən artıq yığışdırılır. Hələ yavaş-yavaş yığışdırılır, amma hazırda aktivdir. Əfsuslar olsun. Bəli. Amma mən deyə bilərəm ki... Hətta mən bu yaxınlarda öyrəndim ki, bu işi könüllülər həyata keçirir. Könüllülər həyata keçirir. Bakı Nəqliyyat Agentliyi ilə bərabər, Kənan müəllim, bu insanlar bu işi həyata keçirir. Çox əfsuslar olsun ki, bax yığışdırılır. Düzdür, bizdə tam olaraq işləmirdi o. Mən hətta 2013-cü ildə Britaniyada olanda, ilk dəfə Britaniya gedirdim onda, məni çox təəccübləndirmişdi Google-un alətləri. Mən bir nöqtədən o bir nöqtəyə gedəndə qatarın vaxtına gəlir. Mən bilirdim ki, bir dəqiqədən sonra qatar gələcək və mən platformaya yaxınlaşırdım. O qatar heç 20 saniyə belə gecikmirdi. Həmən müddətdə olurdu və qoyulan vaxtda da mənə çatdırırdı B nöqtəsinə. Yəni, bu çoxdan işləyir. Təəssüf ki, bizdə elə işləmir. Mən düşünürəm ki, tamam, Bakı-Sumqayıt qatarı o formada işləyə bilər və ya Bakıdan digər regionu, indi qatarlar bağlı, amma açılandan sonra o formada işləsə, həm turistlərə kömək olar, həm də yerli insanlara kömək olar. Əmə müəllim, əlavəniz var? Mən bir şey qeyd eləmək istəyirəm. Ümumiyyətlə, siz dediyiniz kimi, o ictimai qınaq deyilən bir şey, ümumiyyətlə, negativ halları aradan qaldırmaq üçün çox gözəl alətdir. Yəni, bugünkü gündə sosial şəbəkələrdə hər hansısa bir oteldən, yəni bu söhbət turizmdən gedirsə, oteldən olsun, restoranlardan olsun, turistlərin getdiyi bir məkandan olsun, orada hər hansısa bir turist o obyekt haqqında bir mənfi rəy bildirirsə və yaxud da müsbət rəy bildirirsə, yəni ona baxan digər müştərilər də ondan nəticə çıxardılar. Və negativ halları orada qınağa çəkirlərsə, bu əslində yaxşı bir haldır. Yəni, bu ümumiyyətlə ictimai qınaq... Hər bir işimizə yarayır da. Avtomobil yolda gedərkən pəncərəsini açıb kağız parçası və yaxud plastik bir şüşənin tullanması, hər hansı bir oturduğumuz ərazidə antisanitar vəziyyətdə orada. Yəni, özümüzün də öz içimizdən gələn bir mədəniyyət bunu mütləq vacib surətdə formalaşdırmağı tələb edir ki. Ümumiyyətlə, Azərbaycanın, bizim ölkəmizin qapısı istər havalimanı olsun, istər gəmi olsun, istər quru sərhədlər olsun, ölkəyə ilk girişdə, yəni onu nə ilə qarşı, necə qarşılanırsa, və onu qarşılayan insanlar necə qarşılayırsa... Artıq formalaşır. Artıq onda bir fikir formalaşır. Bu ölkə xalqı necədir? Və ölkə aeroportda düşəndə, aeroportda necə görürsə, quru sərhəddə kömrük orada xidməti necə görürsə, münasibəti necə görürsə, bəli, münasibət necə görürsə, əlbəttə. Onda ilkin fikir orada formalaşır. Ona görə də biz individual olaraq hər bir gələn turistə individual yanaşmalıq, fərdi xidmət eləməli. Biz müəyyən bir müddət, yəni biz qardaş Türkiyə kimi, məsələn, elə bir həddə gəlib çıxacaq ki, yəni biz turist sayında milyonları ötəcəyik, yəni 10 milyonları ötəcəyik, ondan sonra biz artıq demək olar ki, qrup şəkilində ümumi bir qaydalar tətbiq eləyə bilərik. Amma bugünkü gündə biz gələn turistə fərdi yanaşma eləməliyik, fərdi xidmət göstərməliyik. İstər aeroportda onu qəbul eləyib, ona möhür vuran sərhədçi, istər kömrükçü, istər onu transferçi qarşılayıb otelə aparır və onun bələdçisi, istər turizm şirkəti, istər oteldə ona yemək servis eləyən qarson gələndən gedənə qədər fərdi şəkildə buna xidmət göstərilməlidir. İndi bir sosial şəbəkələr dövrüdür. Hər bir turistin, hər bir vətəndaşın öz sosial platforması var, kifayət qədər də izləyicisi var. Azərbaycandan yaxşı təəssüratından ayrıldısa, orada kommentarlarında yazır, yəni müsbət fikir yazır, onun da öz ətrafı var, Azərbaycan haqqında müsbət fikirlər yaranacaq. Ümumiyyətlə, bilirsiniz, Azərbaycana, Kənan müəllim indi daha yaxşı bilir, Azərbaycana kifayət qədər turist gəlirdi, yəni 2019-cu illərdə Dövlət Turizm Agentliyinin böyük layihələr üzərində işləyir. Yəni, yenə də həmin o dövr gələcək yaxın illərdə Azərbaycana gələn turistlərin içərisində gənci də olur, fəhləsi olur, naziri olur, müəllimi olur, jurnalist olur. Bir də baxırsınız ki, bir gənc bir oğlan 10 ildən sonra Azərbaycana gələn bir gənc bir hər hansı bir xarici bir vətəndaş 5 ildən 10 ildən sonra həmin ölkənin bir baş naziri oldu. Həmin ölkədə bir dövlət məmuru oldu. Bilirsiniz, onun Azərbaycana fikri əgər buradan gedəndə yaxşı təəssüratından gedirsə, o həmişə Azərbaycanın beynəlxalq tribunalarda da yaxşı sözünü deyəcək. Söz-söz. Bu, bundan sonraki perspektivdə görünən işlərdir. Amma buna qədər, mənə ilə gəlir ki, kifayət qədər tanınmışıq. Bizim işimiz qonaqpərvərlikdir. Biz qonaqpərvər xalqıq. Elə-elə də tanınmışıq. Çox qonaqpərvər xalqıq. Doğrudan da
Bizim bir xarici mütəxəssisimiz var idi. O, biz ondan həmişə soruşurduk ki, bizdə üstün nəyi görsən? Deyir, qonaqpərvərliyi. Deyir, bəs biz səni nə ilə yoruruq? Deyir, qonaqpərvərliyi üzünə. Yəni, üstün də, mənfi də bizdə qonaqpərvərliyidir. Amma sadəcə bu qonaqpərvərliyi peşəkar səviyyəyə çatdırmaq məsələsi var ki, bu olsun. Bizim əsas məsələmiz nədir? İnsan gəlsin, güləriz, qarşılayırıq. Yüksək səviyyədə xidməti göstəririk, axırıncı qəpiyinə kimi Azərbaycanda xərcləyir, məlumatla doldururuq, xoşbəxt də Azərbaycanla gedir, hamıya tərifləyir ki, siz də gedin. Yəni, mən çox sadə bir primitiv göstərdim ki, əslində, yəni ki, zəncir bundan ibarətdir. Biz bunu bacaran bir cəmiyyətik, sadəcə bir az da öz üzərimizdə işləməliyik ki, bu daha peşəkar olsun. Təşəkkür edirəm. Bizim verilişimizin sonuncu dəqiqəsidir. Dəvətimizi qəbul etdiniz bizimlə bərabər. Yaxın bir gələcəkdə perspektivdə nəzərdə tutulan, hətta bəzi məsələlərdə unutduğumuz bir istiqamətlər oldu ki, onlar vaxt etibarilə artıq start götürür. Və biz sadəcə hava istiləndikcə istirahət etmək, harasa getmək, dincəlmək haqqında düşünürük. Elə bu onu deməyə əsas verir ki, keyfiyyətli, səmərəli istirahət etmək ön planda duran prioritet məsələlərdən biridir. Biz sabah yenə davam edəcəyik. Saat 16:45-də çıxışa doğru da bərabər olacağıq. Görüşərik sağlıq olsa. Azərbaycan televiziyasının efirini isə Astavi Xəbərin rus dilində buraxılışı davam etdirir. Sağ olun.